2023-cü il Azərbaycanın ən yeni tarixinə növbəti inkişaf mərhələsi kimi yazılmışdı. Azərbaycanda iqtisadiyyatın müşahidə olunan dinamik inkişafı artıq dönməz xarakter almışdı. Əldə edilən uğurların arxasında ümumilli lider Heydər Əliyevin uzaq görən siyasəti və gərgin fəaliyyəti, Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev tərəfindən Ulu Öndərin əsasını qoyduğu inkişaf modelinin daha uğurla davam etdirilməsi və yeni çalarlarla zənginləşdirilməsi dayanır. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin sədrliyi ilə Nazirlər Kabinetinin 2013-cü il ərzində sosial-iqtisadi inkişafının yekunlarına və 2014-cü ildə qarşıda dayanan vəzifələrə həsr olunan iclasında möhtərəm prezident Cənab İlham Əliyev ötən müddətdə ölkə iqtisadiyyatında baş verənləri geniş təhlil edərək bildirmişdir ki, 2013-cü ilə ölkəmizin dinamik inkişafı təmin edilmiş, qarşıda dayanan məsələlər öz həllini tapmışdır. Ölkədə bütün layihələr icra edilmiş, Respublikanın beynəlxalq nüfuzu artmışdı. İqtisadi sahədə son 10 il ərzində Azərbaycan kimi inkişaf edən ikinci dövlət olmamışdı. Bütün beynəlxalq maliyyə qurumları və statistik məlumatlar bunu təsdiqləyir. Beynəlxalq aparıcı reyting agentlikləri, hətta böhranlı illərdə Azərbaycanın kredit reytingləri artırmışlar. Dünyanın bir nömrəli iqtisadi forumu olan Davos İqtisadi Forumu ölkələrin rəqabət qabiliyyətliyinə görə Azərbaycanı 39-cu yerə layiq görmüşdü. Bu, ölkəmizin uğurla inkişaf etdiyini göstərir. Ötən il ölkənin və eləcə də şəhərin ictimai-siyasi həyatında mühüm hadisələrdən biri də prezident seçkiləridir. 2013-cü ilin 9 oktyabr seçkiləri xalqın müdrik və dəyişməz seçiminə əsaslanmış, ölkə vətəndaşları növbəti dəfə Ulu Öndərin siyasi kursunun zəfərinə, təntənəsinə səs vermişlər. Azərbaycan xalqı, o cümlədən gəncəlilər, yüksək seçici fəallığı şəraitində ölkəni xoşbəxt gələcəyə, tərəqqiyə aparan liderə, cənab İlham Əliyevə səs verdi. Ölkə prezidentinin sürətli tərəqqiyə xidmət edən məqsəd yönlü siyasəti nəticəsində bütün regionlarda olduğu kimi Gəncə şəhərində də sosial-iqtisadi sahədə daha yüksək templə inkişafın təmin edilməsinə yeni-yeni nailiyyətlərə imza atılır. 2013-cü il ərzində şəhərdə istehsal edilən ümumi məhsul buraxılışı əvvəlki ilin eyni dövrü ilə müqayisədə 23,3% artaraq müqayisəli qiymətlərdə 743,3 milyon manatlıq məhsul istehsal olunmuş və xidmətlər göstərilmişdi. Əhalinin hər bir nəfərinə düşən ümumi məhsulun həcmi 20,4% artaraq 2251 manat və ya 2886 Birləşmiş Ştatları dolları təşkil etmişdi. Ümumi daxili məhsulun 23,8% sənayenin, 0,4% kənd təsərrüfatının, 41,7% tikinti quraşdırma işlərinin, 9,3% nəqliyyatın, 0,6% informasiya və rabitə sahələrinin, 24,2% ticarət və xidmət sahələrinin payına düşmüşdü. 2013-cü ildə şəhər iqtisadiyyatında çalışan işçilərin orta aylıq əmək haqqı 300,8 manat, 2012-ci ilin müvafiq dövründə isə 290,6 manat təşkil etməklə 3,5% artmışdı. Aparılan təhlilin nəticəsinə görə şəhərin iqtisadi sahələrində 2013-cü ildə çalışan işçilərin orta aylıq əmək haqqı maliyyə və sığorta bölməsində 834,9 manat, elektrik enerjisi, qaz, buxar istehsalı, bölüşdürülməsi və təchizat sahələrində 416,2 manat, tikintidə 327,3 manat, dövlət idarə etməsi və müdafiə, icbari sosial təminat bölməsində 360,6 manat təşkil etməklə həmin dövrdə muzla işləyənlərin orta aylıq əmək haqqında yüksək olmuşdu. 2013-cü ildə şəhər sənayesində fəaliyyət göstərən təsərrüfat subyektləri tərəfindən 173 milyon 864 min manatlıq məhsul istehsal olunmuş və xidmətlər göstərilmişdi. Bu, əvvəlki dövrlə müqayisədə 5,7% çoxdur. Özəl bölmədə istehsalın həcmi sənaye məhsulunun 62,6%-ni təşkil etmiş, ümumi istehsalın 88,4% sənaye mallarının istehsalı, 11,6% isə sənaye xarakterli xidmətlərin göstərilməsi hesabına yaradılmışdır. Sənayedə istehsal olunan ümumi məhsulun 0,4% mədən çıxarma, 90,1% emal, 6,6% elektrik enerjisi, qaz buxar və kondisiyalaşdırılmış hava ilə təchizat, 2,9% isə su təchizatı və çirkli suların və tullantıların təmizlənməsi bölmələrinə istehsal olmuşdu.
İstehlakçılara 188 milyon 927 min manatlıq məhsul göndərilmiş, bu məhsulun da 42,8% xarici dövlətlərin bazarlarında satışa çıxarılmışdı. Bu ilin əvvəlində sənaye müəssisələrinin ambarlarında əvvəlki illərdən qalan qalıqlar da nəzərə alınmaqla 4 milyon 94 min manat həcmində hazır məhsul ehtiyatı olmuşdu. Ehtiyatların 41,7% detal, alüminyum, MMC-nin, 13,2% Gəncə Əlvan Metal Emalı Açıq Səhmdar Cəmiyyətinin, 7,8% Gəncə Tekstil Filialının, 6,2% Neon firmasının, 4,3% Asmet LTD MMC-nin, qalan hissəsi isə digər sənaye müəssisələrinin ambarlarında qalmışdı. Ümumi istehsalın 88,4% sənaye məhsulu istehsalının, 11,6% isə sənaye xarakterli xidmətlərin hesabına yaranmışdı. Sənayedə istehsalın səmərəliyini və işin keyfiyyətini daha da yüksəltmək sahəsində görülən işlər hesabat dövründə də intensiv davam etdirilmişdi. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev 2014-cü il sənaye ili elan etmişdi. Bu il ölkəmizin gələcək inkişaf dinamikasını müəyyən edən sənaye sahəsinə daha da böyük diqqət verilməlidir. Texnoparklar, yeni sənaye müəssisələri, ixrac yönümlü sənaye məhsullarının istehsalı, emal müəssisələrinin, böyük sənaye komplekslərinin yaranması, bütün bu işlər ölkəmizin gələcək inkişafını təmin edəcəkdir. Şəhərdə yeni istehsal və emal sənayesi müəssisələrinin tikilib istifadəyə verilməsi, minlərlə yeni iş yerlərinin açılmasına, yeni malların istehsalına, məhsul buraxılışı çeşidinin artmasına şərait yaradacaq. Ölkə prezidenti cənab İlham Əliyevin metallurgiya sənayesinin inkişafı ilə bağlı imzaladığı sərəncama əsasən, Gəncə şəhərinin və Daşkəsən rayonunun ərazilərində dəmir filizin hasilatında polad istehsalına qədər bütün mərhələləri əhatə edən polad istehsalı kompleksi yaradılacaq. Bu, minlərlə yeni iş yerlərinin yaradılması deməkdir. 2014-cü ildə metallurgiya sənayesinin inkişafı ilə bağlı ciddi addımlar atılacaqdır. Metallurgiya sənayesinin inkişafı üçün ölkəmizdə yetərli qədər yerli xammal təbii resurslar vardır. Müasir metallurgiya kombinatının tikintisi çox böyük bir nailiyyət olacaqdır. 2012-ci il 21 yanvar tarixində dövlət başçısının xeyir duası ilə istifadəyə verilən Detal Alüminyum MMC-nin alüminyum zavodunun ilk 50 min ton istehsal gücünə malik birinci fazası işə başlamışdı. 2014-cü ilin əvvəlində isə cənab prezidentin Gəncəyə son səfəri zamanı beynəlxalq standartlara cavab verən ümumi istehsal gücü ildə 50 min ton olan iki modern zavod istifadəyə verilmişdi. Bunlar metal tökmə və fasiləsiz yayma, həmçinin təzyiqlə yayma və boyama zavodlarıdır. Bu müəssisələrin fəaliyyəti nəticəsində 300-ə yaxın yeni iş yeri açılmışdı. Bütövlükdə kompleksdə 1400 nəfər işlə təmin edilmişdi. Detal Alüminyum MMC-nin elektroliz zavodunun ikinci fazasının tikintisi davam edir və 2014-cü ilin sonunda inşasının başa çatması planlaşdırılır. Gəncə Gil Torpaq zavodunda isə ildə istehsalın həcminin 450 min tona çatdırılması, Gil Torpaq məhsulunun isə qumvari şəkildə istehsalı üçün zavodun yenidən qurulması nəzərdə tutulub. 2013-cü ilin yanvar ayından fəaliyyətə başlamış Sempa Qapalı Səhmdar Cəmiyyəti plastik su boruları və fittinglərin istehsalı ilə məşğuldur. Burada saatda 400 kg istehsal gücü olan kompozit və saatda 300 kg istehsal gücü olan çirkab su boru xətləri üçün, həmçinin fittinglərin istehsalı üçün 6 ədəd plastik injeksion və termoplast dəzgahlar, qəlibçi frezer və su soyutma sistemi üçün chiller dəzgahlar və digər yardımçı avadanlıqlar quraşdırılıb istifadəyə verilmişdi. Hal-hazırda müəssisədə 60 nəfər işçi çalışır. 2014-cü ildə Sempa Qapalı Səhmdar Cəmiyyətində suvarma sistemi üçün ipli su borularının istehsal sahəsinin yaradılması, müəssisənin ətrafının abadlaşdırılması, ofis binası və yeməkxananın tikintisinin başa çatdırılması, istehsal sahəsində havalandırma və istilik sistemlərinin quraşdırılması və digər quruculuq işlərinin aparılması nəzərdə tutulur. Gəncə Gənnada Açıq Səhmdar Cəmiyyətinin süd emalı zavodunda texnoloji proses və quraşdırılmış avadanlıqlar test sınağından keçirilir, müəssisənin mart-may aylarında istifadəyə verilməsi nəzərdə tutulur. Müəssisənin işə düşməsi ilə 100 nəfər işlə təmin olunacaqdır. Gəncə Cihaz Qayırma Zavodu Açıq Səhmdar Cəmiyyətində hesabat dövründə smart kart tipli su sayğacının istehsalı sahəsi yaradılmışdı.
Yeni sexin fəaliyyəti ilə əlavə 10 nəfər işə cəlb edilmişdi. Elba kəsim və emal fabrikası MMC-nin tikintisi davam etdirilib. Burada iri və xırda buynuzlu malqaranın avtomatlaşdırılmış üsulla kəsimi ilə yanaşı quş kəsimi də həyata keçiriləcəkdir. Müəssisənin ilin sonuna istifadəyə verilməsi nəzərdə tutulur. Gəncə Şərab 2 açıq səhmdar cəmiyyətində gündəlik istehsal gücü 5 ton olan spirtin emalından yaranan tullantıların təkrar emalı sexi fəaliyyətə başlamışdı. Şərab emalı sahəsində yenidən qurma və müasir avadanlıqların quraşdırılması işləri cari ildə də davam etdiriləcəkdir. Gəncə Əlvan Metal Emalı açıq səhmdar cəmiyyətində neft sənayesinin sifarişini təmin etmək üçün müəssisədə dərin özlüklərin estakadaların korroziyadan qorunması məqsədi ilə alüminium əsaslı prorektorlardan başqa magnezium əsaslı, daha mürəkkəb, daha keyfiyyətli prorektorların istehsalına başlanılmışdı. Gəncə Tekstil açıq səhmdar cəmiyyətində xalça sexinin yaradılması istiqamətində işlər aparılır, hal-hazırda burada 10 nəfər işləyir. Gəncə Dəyirman MMC-də müəssisənin illik xam malı olan ehtiyatını ödəmək məqsədi ilə hər biri 5000 ton olan 2 ədəd taxıl çəni və adiyyəti qurğular quraşdırılıb istifadəyə verilmiş, taxıl ehtiyatının ümumi həcmi 17 min tondan 27 min tona çatdırılmışdı. İlin əvvəlindən Neon firmasında istifadəyə verilən illik istehsal gücü 30 min ton olan müasir çörək zavodunun fəaliyyətə başlaması şəhər əhalisinin və hərbi hissələrdə xidmət edən əskərlərin yüksək keyfiyyətli çörəklə təminatının yaxşılaşdırılmasına öz töhfəsini verməkdədir. 2014-cü ildə Gəncədə vaqonların istehsalı zavodunun inşasına başlanılması nəzərdə tutulur və bu istiqamətdə İsveçrənin Stadler şirkəti ilə danışıqlar aparılır, hazırda layihə smeta sənədləri hazırlanır. Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevin tapşırıq və tövsiyələrinin uğurla həyata keçirilməsi nəticəsində şəhərimiz durmadan dinamik inkişaf edir, həyata keçirilən yenidən qurma və abadlıq quruculuq işləri özünün geniş miqyası ilə seçilməkdə davam edir. Şəhər iqtisadiyyatının inkişafında mühüm rol oynayan və ümumdaxili məhsulun formalaşmasında aparıcı sahələrdən biri olan tikinti kompleksi şəhər iqtisadiyyatının digər sahələri kimi davamlı inkişaf etməkdədir. 2013-cü ildə şəhərin iqtisadi və sosial sahələrinin inkişafı üçün bütün maliyyə mənbələrindən əsas kapitala 329,3 milyon manat və ya əvvəlki ildə 2,5 dəfə yaxud 131,7 milyon manat çox vəsait yönəldilmişdi. Tikinti quraşdırma işlərində istifadə edilən vəsaitin həcmi ümumi sərmayənin 92,5%-ni təşkil edərək 304,8 milyon manat olmuşdu. 2012-ci illə müqayisədə tikinti quraşdırma işlərinə yönəldilən vəsaitin miqdarı 2,6 dəfə artmışdı. Şəhərin sosial-iqtisadi həyatında müşahidə olunan davamlı və sürətli inkişaf, əlverişli investisiya mühiti investorlar tərəfindən əsas kapitala yönəldilmiş, ümumi sərmayənin məhsul istehsalı obyektləri inşasına 83,1 milyon manat, 25,2%, xidmət sahələri üzrə obyektlərin tikintisində 246,2 milyon manat, 74,8% vəsaitdən istifadə edilmişdi. Əsas kapitala yönəldilən vəsaitin hamısı daxili vəsaitlərdən ibarət olmuşdu. Dövlət mülkiyyətinə məxsus müəssisə və təşkilatlar inşaat işlərinə 282,3 milyon manat, qeyri-dövlət mülkiyyətinə məxsus müəssisələr isə 29,2 milyon manat vəsait sərf etmişlər. Əsas kapitala yönəldilən sərmayənin ümumi həcmində büdcə vəsaitləri 81,7%, müəssisə və təşkilatların vəsaitləri 9%, bank kreditləri 6,2%, büdcədən kənar fondların vəsaitləri 1,9%, əhalinin şəxsi vəsaitləri 1,2% təşkil etmişdi. 2013-cü ildə tikinti müəssisələri tərəfindən yerinə yetirilən inşaat işlərinin həcmi əvvəlki ilin səviyyəsini 10,2% üstələmişdi. Bu müəssisələrin öz gücləri ilə yerinə yetirdikləri inşaat işlərinin həcmi 60,5 milyon manat təşkil etmişdi. Tikinti müəssisələrinin öz gücləri ilə yerinə yetirdikləri inşaat işlərinin 95,1%-ni yeni tikinti, yenidən qurma və genişləndirmə, 1,1%-ni əsaslı təmir, 3,7%-ni cari təmir, 0,1%-ni digər təmir işləri təşkil etmişdi. Gəncənin gözəl şəhər olmasını qarşıya məqsəd qoyan ölkə prezidenti cənab İlham Əliyevin tövsiyə və tapşırıqları şəhər icra hakimiyyətinin fəaliyyətində ana xətti təşkil etməklə qısa zaman kəsiyində yeni inkişaf mərhələsinə qədəm qoyan Gəncə öz tarixliyini və qədimliyini qorumaqla günbəgün sürətlə abadlaşır, yeniləşir, müasirləşir.
Ölkə prezidentinin diqqət və qayğısı nəticəsində hesabat dövründə bir sıra sosial yönümlü obyektlər istifadəyə verilmiş, 2013-cü ildə il ərzində ümumi sahəsi 29715 kvadrat metr olan və ya 1,9 dəfə çox fərdi yaşayış evləri, 2310 şagird yerli ümumi təhsil məktəbləri, mədəniyyət ocaqları və digər qeyri-istehsal təyinatlı obyektlər istifadəyə verilmiş, 270-ə yaxın sosial xidmət və fərdi yaşayış evlərinin inşası davam etdirilib. Öz siyasi dühası ilə Azərbaycanın müasir simasını müəyyənləşdirmiş və xalqın taliyində silinməz izlər qoymuş ümummilli lider Heydər Əliyevin adına park kompleksdə tanışlıqdan sonra möhtərəm prezident cənab İlham Əliyev nadir memarlıq abidəsi Heydər Əliyev mərkəzinin açılış mərasiminin iştirakçıları ilə görüşündə vurğulamışdı ki, möhtəşəm mərkəz Ulu Öndərin xatirəsinə gözəl abidədir. Burada Ulu Öndərin həyat və fəaliyyətinin bütün anları, bütün mərhələləri əks olunub. Bu böyük parkın yaradılması bir möcüzədir. Deyə bilərəm ki, Azərbaycanın ən böyük parkıdır. Bütün gəzinti üçün, istirahət üçün bütün imkanlar vardır. Ümumi ərazisi 450 hektar olan park kompleksdə müasir incəsənət muzeyi, gənclər mərkəzi, 3800 yerlik amfiteatr, şəlalələr kompleksi, ümumi sahəsi 70000 kvadrat metr olan Gəncə göl, gənclər və çınarlar alleyası, Zəfər tağı inşa edilmişdi. Gəncənin simasını nəzərə çarpacaq dərəcədə dəyişmiş bu parkın ərazisində 7 kilometrdən çox avtomobil yolu asfaltlanmış, 60000 kvadrat metrə yaxın sahəyə granit, metlaq, tamet döşənmiş, 224 ədəd müxtəlif işıqlandırma sistemi quraşdırılmış, 18 fəvvarə tikilmiş, minlərlə dekorativ gül və ağac kolları, tinklər əkilmiş, 300 hektardan çox sahədə yaşıllıq sahəsinin suvarılması məqsədi ilə 30 ədəd subartezyan quyusu istifadəyə verilmişdi. Hazırda parkda gənclər üçün əyləncə mərkəzi və qış parkının tikintisi davam etdirilir. Bütün bu görülən işlərlə tanışlıqdan sonra ölkə rəhbəri bildirmişdi ki, belə möhtəşəm layihənin icra edilməsi üçün gəncəlilər çox böyük göstərmişlər. Gəncəllərin fəaliyyətini mən xüsusilə qeyd etmək istəyirəm. Siz həmişə öz dövlətinə çox bağlı olmuşsunuz. Müstəqilimizin möhkəmlənməsində də fəal olmuşsunuz və Azərbaycan Demokratik Respublikası da Gəncədən başlayıbdır. Hesabat dövründə Nizami Gəncəvi Muzeyi, Uşaq Yaradıcılıq və Məhsəti Gəncəvi Mərkəzləri inşa edilərək istifadəyə verilmiş, hazırda Gəncə Dövlət Filarmoniyasının tikintisi davam etdirilir. Möhtərəm Prezident Cənab İlham Əliyevin təşəbbüsü ilə yaradılan Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşların Xidmət və Sosial İnovasiyalar üzrə Dövlət Agentliyinin nəzdində Gəncə şəhərində inşa edilən Asan Xidmət Mərkəzi fəaliyyətə başlamışdı. Mərkəz şəffaflığın artırılmasına, vətəndaşların əlavə xərclərinin və vaxt itkisinin azalmasına, elektron xidmətlərdən daha geniş istifadə edilməsinə xidmət edir. Asan Xidmət Azərbaycanın məhsuludur, ixtirası da və brendidir. Bu mərkəzdə gün ərzində 300-dən çox vətəndaşın qəbul edilməsi üçün şərait yaradılmışdı. Atatürk prospektində keçmiş xalça kombinatının yanı 3,3 hektar ərazi, ümumi yaşayış sahəsi 32819 kvadrat metr olan 4 ədəd 7 mərtəbəli, 2 ədəd 5 mərtəbəli yaşayış binasının inşası davam etdirilir. NAB Group of Companies şirkəti tərəfindən Şah İsmail Xətai prospektində 4,96 hektar ərazidə çox mərtəbəli yaşayış binaları və qeyri-yaşayış obyektlərin inşası aparılacaqdır. Heydər Əliyev prospektində şəhərin memarlıq üslubuna uyğun Kəpəz rayon polis idarəsinin inzibati binası inşa edilərək istifadəyə verilmiş, Nizami rayon polis idarəsinin binasının tikintisi davam etdirilir. Şah İsmail Xətai prospektində ümumi sahəsi 9000 kvadrat metr olan 8 mərtəbəli Aura Park, Tağı Arani küçəsində yerləşən ümumi sahəsi 1140 kvadrat metr olan 2 mərtəbəli Gold Imperial əyləncə mərkəzi istifadəyə verilmiş, Ətdarlar küçəsində yerləşən 86, 96, 109, 113, 116, 125, 133 ünvanlarda həmçinin Ozan küçəsi ilə Təbriz küçəsinin kəsişməsində
fərdi yaşayış evinin, Atatürk prospekti, 254 və 281 nömrəli evlərinin, Əşrəfzadə küçəsində hərbi hospitalın və veteranlar küçəsində Gəncə hərbi məhkəmənin, Heydər Əliyev küçəsi ilə Atatürk prospektinin kəsişməsində yerləşən qədim binaların fasadlarının aparılan təmir bərpa işləri başa çatdırılaraq istifadəyə verilmişdir. Hesabat dövründə 92 fərdi ev, o cümlədən Nizami və Şah İsmail Xətai prospektlərində müvafiq olaraq 69 və 23 ev inşa edilmişdi. Eyni zamanda bu prospektlərdə yollar genişləndirilmişdi. Regionların sosial-iqtisadi inkişafı 2-ci dövlət proqramı çərçivəsində Gəncəçay çayının şəhər ərazisindən keçən hissəsində sahil boyu bərkitmə işlərinin aparılması və çayın məcrasının yenidən qurulması işləri davam etdirilir. Sahil boyu park salınır, mövcud parklar yenidən qurulur, sosial obyektlər inşa edilir. Üzeyr Hacıbəyev küçəsində 3 kilometrə yaxın məsafədə avtomobil yolu 25 metr, hətta bəzi yerlərdə 30 metr olmaqla genişləndirilmiş, yol kənarında yerləşən 12 yüksək mərtəbəli binanın dam örtükləri əsaslı təmir olunaraq mansard formasında yenidən qurulmuşdu. Şəhərdə yol infrastrukturunun təkmilləşdirilməsi, əhalinin rahatlığı və təhlükəsizliyinin təmin edilməsi istiqamətində aparılan mühüm işlər hesabat dövründə də davam etdirilmişdi. Şah İsmail Xətai prospektində 6,5 kilometrə yaxın məsafədə yol təxminən 2 dəfə genişləndirilməklə 22-25 metrə çatdırılmışdı. Heydər Əliyev prospekti ilə Şah İsmail Xətai prospektini birləşdirən Fərhad Əliyev və Xuluflu küçələrə əsaslı təmir edilərək 2,5 kilometr məsafədə yol genişləndirilmişdi. Hüseyin Cavid, Qəmbər Hüseynli və Hüseynzadə küçələri avtomobil yolu genişləndirilmiş və həmin küçələrdə 35-ə yaxın evin fasad hissəsi hasarı kərpiclə Gəncəyə xas memarlıq üslubuna yenidən üzlənmiş, ehtiyac duyulan tikililərin dam örtüyü yenilənmiş, yeni işıqlandırıcı sistem quraşdırılmışdı. Eyni ilə Məmmədov küçəsi, Əli Nəzmi küçəsindəki Ozan küçəsinə, Üzeyr Hacıbəyev küçəsi, Şah İsmail Xətai prospektindən, Hacıyev küçəsinə, Vəli Xuluflu küçəsi, Şah İsmail Xətai prospektindən, Vaqif küçəsinə kimi yol genişləndirilmiş, səkilər yenidən inşa edilmiş, yol kənarı abadlaşdırılmışdı. Dövlət başçısının sərəncamı ilə yeni yaradılan 5 qəsəbəni Gəncə şəhəri ilə birləşdirən avtomobil yollarının tikintisi məqsədi ilə 186.574 kvadrat metr asfalt örtüyü salınmış, 400 ədəd işıq dirəyi və müasir işıqlandırma sistemi quraşdırılmış, yol kənarında həmişə yaşıl ağaclar əkilmiş, qəsəbənin ictimai nəqliyyat işləyən küçələrində dayanacaqlar quraşdırılmışdı. Şəhər sakinlərinin mənzil məişət şəraitinin yaxşılaşdırılması, onları narahat edən problemlərin aradan qaldırılması istiqamətində, xüsusən də yaşayış binalarının dam örtüklərinin əsaslı təmir olunmasında, həyətyanı sahələrin abadlaşdırılmasında, lift təsərrüfatının yenidən qurulmasında müəyyən tədbirlər həyata keçirilmişdi. Şıx zamanlı qəsəbəsində hava limanı yolu istiqamətində və digər ərazilərdə 365-dən çox fərdi yaşayış evinin 250-yə yaxın yüksək mərtəbəli binanın dam örtüyü dəyişdirilmiş, çox mənzilli binalarda 70-dən çox istismar müddətini bitirmiş liftlər müasir sərnişin liftləri ilə əvəz edilmişdi. Şəhərin Sahil, Nizami, Vaqif, Hüseyin Cavid, Bağırov, Üzeyr Hacıbəyov küçələrində və digər inşa edilən bəzi obyektlərin qarşısında 90.000 kvadrat metrdən çox tamət döşənmişdir. Ətraf mühitin mühafizəsi, ekoloji vəziyyətin yaxşılaşdırılmasına daim diqqət mərkəzində saxlanılmaqla şəhərdə mövcud yaşıllıqlara yüksək səviyyədə aqrotexniki qulluq göstərilməsi, əlavə yaşıllıq zolaqlarının salınması və mühafizəsi istiqamətində davamlı olaraq müəyyən tədbirlər həyata keçirilir. Ulu Öndər Heydər Əliyevin 90 illik yubileyinə həsr olunan silsilə tədbirlər çərçivəsində ümumşəhər iməcilikləri keçirilmiş, ümummilli liderin adını daşıyan parkda minlərlə yeni ağac və gül çiçəklər əkilmiş, onlara aqrotexniki qulluq göstərilmiş, təmizlik işləri aparılmışdı. Möhtərəm Prezident cənab İlham Əliyevin doğum günü münasibətilə şəhərimizdə ağac əkmə kampaniyası keçirilmiş, bu dövrdə 52.000-dən çox ağac əkilmiş və bu sahələr avtomatlaşdırılmış damcı suvarma sistemi ilə təmin edilmişdir. Bundan əlavə şəhərin müxtəlif ərazilərində 138.000-dən çox tink salınmış, 10.000-lərlə mövsümü gül və çiçək əkilmiş, 26,5 hektar sahədə çəmənlik salınmış, 30 ədəd subartezyan quyusu təmir olunmuş və yeniləri vurularaq istifadəyə verilmişdir. Əhalinin asudə vaxtının və istirahətinin səmərəli təmin edilməsi ilə əlaqədar Əziz Əliyev, İstiqlal, Emin Bəyli, Mirzə Şəfi Vazi, Məhəmməd Hadi və digər parklarda yenidən qurma, abadlıq, təmir və tikinti işləri həyata keçirilir.
Eyni zamanda görkəmli Azərbaycan bəstəkarı Fikrət Əmirov adına parkın ikinci hissəsi istifadəyə verilmiş, 20.000 kvadrat metr sahəsi olan parkda insanların rahat dincəlməsi üçün 67 ədəd oturacaq, 10 ədəd böyük dipçək qoyulmuş, mindən çox dekorativ gül kolları, yeni ağaçlar əkilmiş, musiqili fəvvarə inşa edilmiş, ərazi boyu işıq dirəkləri bastırılmış, qazonlarda kiçik ölçülü işıqlandırma qurğuları quraşdırılmışdı. Müasir uşaq əyləncə meydançası salınmışdı. Həyata keçirilən bu geniş miqyaslı yenidən qurma, abadlıq, quruculuq işlərinin başlıca səbəbi möhtərəm prezident cənab İlham Əliyevin şəhərimizə və onun ailəsinə olan daim diqqət və qayğısıdır. Nəqliyyat, kommunikasiya, rabitə və informasiya texnologiyaları sektorunun inkişafı, beynəlxalq standartlara çatdırılması dövlət siyasətinin prioritet istiqamətlərindəndir. Şəhərdə sərnişin daşıması üzrə fəaliyyət göstərən avtomobil nəqliyyatı təsərrüfat subyektləri tərəfindən hesabat dövründə 78,3 milyon nəfər, 2012-ci ildə 73 milyon nəfər sərnişin daşınmışdı. Avtomobil nəqliyyatı ilə bu dövrdə 4,2 milyon ton yük, 2012-ci ildə isə 3,9 milyon ton yük daşınmışdı. Avtomobil nəqliyyatı ilə sərnişin daşınmışdı.